Məşhur bir hekayəyə görə bir gün Ohio ştatında bir uşaq evə gəlib anasına müəllimin ona evə göndərməsi üçün verdiyi məktubu gətirir. Məktubda yazılır: "Sizin oğlunuz məktəbdə təhsil almaq üçün əqli normalara cavab vermir. O məktəbdən qovulur." Bu vaxt anasına maraqla baxan uşaq məktubda nə yazılıb deyə soruşanda anası ona: "Sizin oğlunuz dahidir. Bizdə belə bir uşağa təhsil verə biləcək səviyyədə müəllim yoxdur. Onu özünüz öyrətməlisiniz." deyir. Həmin uşaq daha sonra dünyaya elektriki yayan, mindən çox patentə sahib olan Thomas Edison olur. Azərselin təqdimatında TechFames rubrikasını izləyirsiniz. 1847-ci ildə Ohio ştatının Milan şəhərində dünyaya gələn Edisonun eşitmə orqanları uşaq yaşlarında qatar qəzası zamanı zərər görür. Hiperaktivliyi və diqqət pozğunluğuna görə başladıqdan cəmi 3 aydan sonra məktəbdən qovulur. İxtisasca tədrisçi olan anası oğlunu evdə təhsil verməyə başlayır. Hələ 11 yaşından bəri bir çox növ kitablara böyük maraq göstərən Thomas, onun gələcək həyatını formalaşdıracaq öz-özünü öyrətmə bacarığını inkişaf etdirir. 12 yaşında qatar sərnişinlərinə öz xəbər qəzetini satan Thomasın gələcəyinin parlaq olacağı qabaqçadan görünürdü. Qatarın içində kimyəvi testlər aparan balaca testlərdən birində idarəni itirir və qatar yanmağa başlayır. Bu zaman içəri daxil olub yanğını söndürən işçilər onun başını dəmirə vurur və bu zədə Edisonun eşitmə zəifliyini bir qədər də artırır. Qatardakı işindən qovulan Thomas öz qəzetlərini başqa yerlərdə satmağa başlayır. 15 yaşında olarkən 3 yaşlı uşağı qatar altında qalmaqdan xilas edən Edisona həmin körpənin atası teleqraf işlətməyi öyrədir. Bir müddətdən sonra isə Thomas artıq teleqram operatoru kimi çalışmağa başlayır. Bu hadisədən sonra elektrikli cihazların işləmə prinsiplərini dərindən öyrənməyə başlayan Edison New Yorka köçür və ixtiralar seriyası da buradan başlayır. Xüsusilə səs yazma aparatı ilə özünü tanıdan Thomasın lampa ilə tanışlığı da çox çəkmir. Bəli, tanışlığı deyirəm, çünki lampanı Edison ixtira etməyib. Thomas bu texnologiyanı yaymağın və təkmilləşdirməyin yollarını tapmağı ilə tanınıb. Lampaları uzun ömürlü və parlaq etməyə nail olan bir çox patent aldıqdan sonra onların üzərində təkmilləşdirmə aparan Edison 1879-cu ildə Edison lampasını üzə çıxarır. Amma bu lampaları işıqlandırmaq üçün elektrik sistemi olmadığından 1880-ci ildə Thomas Edison elektrik enerjisi paylayan şirkətin də əsasını qoyur. Bu hadisədən sonra sərvətinin ölçüsü artmağa davam edən Thomas daha sonra Henry Ford'un Ford Model T avtomobili üçün batareya qurğusunu dizayn edir və çox uzun müddət bu dizayn avtomobil sektorunda istifadə edilir. Əlavə olaraq, ilk hərəkət edən görüntü qurğusu və daha bir çox ixtiralar edən Thomas Edison 1931-ci ildə vəfat edir. Onun ölüm səbəbinin şəkər xəstəliyi olduğu düşünülür. Daha maraqlı həyat hekayələri üçün YouTube kanalımıza abunə olmağı və rəy bölməsində fikirlərinizi bizimlə bölüşməyi unutmayın.